Məsələn, bir kişinin sözünü götürə bilməyən qadın gedir, boşanır, ləvim kafedada fsyan işləyir, 53-ün sözünü götürür. Gedir, 150-sin sözünü götürdüyünə, gedir birinin sözünü orda, gedir bir dil tapardın, də bir dəyər, yola verərdin da bu ömrə. Bir də bizdə evlilikdə, məsələn, qadın, qadınla e, kişi, də axı da çox şiirlər də olur qadına qarşı. Bir, dağlarda etiraz duyğuları. Abi o qadının o onunla o yatağa girənə qədər onun bütün nöqsanları, onun gözünə belə gözəldir. Göz, Nöqsanlı gözəldir. Öz gedirlər evlə bundan ötvə gedirlər, evlənirlər. Demirinə hamıya aiddir, amma belələri də var. 1 ay, 2 ay, 3 ay sonra bir-birinin dadına baxandan sonra dur baxırsan, seyircilər qadının üzünə gəlir. Mən onunla bir ömürlə yaşayacağam deyirəm. Yəni bu <laughs> çünki o möminanın ayrı-ayrı adam var idi hə. da. O gəlir, valideynlərin döyüşündə də həmişə övladlar məhbud olur. Hələ bu şuurla, bu düşüncə ilə, bu zehniyyətdən hələ övlad də dünyaya gətirirəm.